Tək buradan başlayacaq. Bax, Mərdəkanın əsas yolundan, Yeseni küçəsindən, düz Mərdəkanın əsas yoludur. Oradan 250 metr girdik içəri. Bax, bir dənə bu tərəfə fırlandı. Bax, buralar Emin qoşarda bizim tez-tez çəkər belə. Tık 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 tık. O ki, bax, oraya asfaltdır. Bax, buralar asfalt deyil. Buralar təmiz çək, qoy görsünlər. Alan müştəri desin ki, hardan keçəcək. Bax, gəldiniz belə bir yer. Bir dənə sol pavorot yandırırsan, bizi bir dənə balaca belə xırda, səliqəli məhəllə qarşılayır. Bir dənə burada məhəlləni çək, qoy görsünlər. Şirin suyu, qazı, bütün kommunallar hamısı qapının ağzındadır. Gedək həyətin içinə. Getdik. Salam əziz teleqrup izləyiciləri. Bax, Mərdəkanın konumla demişəm də sizə. Rahat yerindən, məktəbə yaxın, bağçaya yaxın, əsas yola yaxın. Çıxdın gezi-gezi avtobus demək olar düz məhəllənin ağzından keçir. Bax, belə bir 3 sotun içində sizin üçün 130 kvadrat, içdən içi 120-dir. Bax, baseynli, zadlı, manqalli, kombo otaqlı, belə bir həyət evinin çəkilişini gəlmişik. Gedək evin içində göstərək. Ola bilər həyət diğer üstdə necədir? Bax, kakras girdin orada 3 dənə maşın saxlamaya mümkündür. Dalağın ağzında saxlamışıq maşını görmüsünüz. Gəl içərini də çək qərə. Belə girdiyin, bax, bura açıq zaldır. Sonra mətbəx var orada. 3 yataq otaqlıdır. 1, 2, 3. Bax, bu otağımız ən böyük otaqdır. Mən həmişə bunu demişəm də. Pulu kim verir, o alırsa o buranıdır. Çünki içində özünün hazır sanuzeli var. Bir dənə də ümumi sanuzel var. Bax, belə. Bəyənirsiniz? Yığın bu nömrələri. Qəres götürüb gəlsin bura. Allah alnın da sıtına da xeyir versin. 3 sot 130 kvadrat, içdən içə 120 kvadrat. Start qiymətimiz də 220 min manatdır. Əla yerdir ya. Görüşərik dostlar.